31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və Yeni İl bayramı Qəzənfər Xaliqov adına Qobu qəsəbə 1 nömrəli tam orta məktəbdə möhtəşəm şəkildə qeyd olunub. Bayram tədbirində şagirdlərin bir-birindən maraqlı çıxışları alqışlarla qarşılanıb. Tədbirdə bildirildi ki, Dünya Azərbaycanlılarının Həmrəyliyi günü Azərbaycan xalqının birlik, bərabərlik və bütövlük bayramıdır. Bu gün Azərbaycanı özünə tarixi vətən bilən hər bir şəxsin vahid amal və ideologiya ətrafında birləşməsi, həmrəylik nümayiş etdirməsi dövrün tələbi, zamanın çağırışıdır. Bir dəstə marallar ilə fayton rəqsidir, yeni il gəlir dostlar, yeni il gəlir, gün başa yetir. Şaxta baba və qar qızın tədbirə gəlişi sevincə səbəb olub. Sözügedən təhsil müəssisəsinin rəhbəri Şərəf Qasımova çıxış edərək, hər kəsi bayram münasibəti ilə təbrik edib. O qeyd edib ki, xalqımızın ümummilli lideri Heydər Əliyev fəaliyyəti dövründə bütün məqsəd yönlü işlərlə yanaşı, dünyanın müxtəlif ölkələrində yaşayan soydaşlarımızla əlaqələrin qurulmasına, onların milli həmrəyliyinin təmin olunmasına yaxından diqqət yetirib, səfərdə olduğu xarici ölkələrdə yaşayan soydaşlarımızla görüşüb, onlarla səmimi müzakirələr aparıb, bir sözlə bu istiqamətdə real ardıcıl tədbirlər həyata keçirib. Dövlət müstəqilliyinin qorunub saxlanılmasının ən vacib şərtlərindən biri məhz xalqın milli birliyə və həmrəyliyə malik olmasıdır. Bayram şənliyi maraqlı görüntülərlə yadda qalıb. Xoş gəlirsən yeni il, kədərlərin mübarək, hər evə sevinç gətir, kədər nədir bilməyək, yeni ildə hər evdə ruzi bərəkət olsun. Elvin Qudrətov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.